Herkese selamlar dostlar, ben Tural Bağırov. Bildiğiniz kimi keçmişdə YouTuberliklə məşğul idim və artıq uzun müddətdir fəaliyyətimi dayandırmışdım, videolar paylaşmırdım. Kiber təhlükəsizliyi öyrənirdim və öyrənməyə də davam edirəm. Və kiber təhlükəsizliyi ilə bağlı ölkəmizin vətəndaşlarının kiber təhlükəsizliyinin qorunması üçün və ümumən qlobalda, dünya üzrə əldə etdiyim bir uğuru sizinlə bölüşmək istəyirəm. Hər kəsin bildiyi TP-Link cihazında mən 3 ədəd təhlükəsizlik boşluğu tapdım. Və bu təhlükəsizlik boşluqları insanların cihazlarına sızılmasına, insanların modemlərinə format atılmasına və s. yarayırdı. Mən 3 aylıq öz TP-Linklə uzun müddətli danışıqları aparmaqdan sonra mən onlara müəyyən bilgilər bildirdim, müəyyən açıqlamalar verdim ki, bəs belə filan boşluqlar ola bilər, bir çox boşluqlar bildirdim. Bunlardan cəmi 3-ü rəsmi olaraq təsdiqləndi və TP-Link aprel ayının 9-u C20V5 modeminə yeni əməliyyat sistemi yayınladı artıq. İlk öncə mənə özəl yayınlamışdılar beta versiyasını və bundan sonra artıq ictimaiyyətə açıq olaraq 9 apreldə yeni əməliyyat sistemini yayınladı. Hansı ki, o 3 təhlükəsizlik boşluğunu mən bildirmişdim TP-Linkə və TP-Link onaylamışdı və insanların təhlükəsizliyi üçün yeni əməliyyat sistemi yayınladı, hazırlayaraq o təhlükəsizlik boşluqlarını artıq həmin yeni əməliyyat sistemində ortadan qaldırdı. Və bu yeni yazılım yamaqlanmış bir yazılım güncəlləməsidir. Və bunu sizə bildirim ki, TP-Link mənə bu etdiyim qeyri-adi işbirliyinə görə, tapdığım təhlükəsizlik boşluqlarına görə mənə rəsmi təşəkkür məktubu göndərdi. Və bu təşəkkür məktubunu normalda hər adama göndərmirlər. Təşəkkür məktubunu əldə etmək üçün bəzən bir çox təhlükəsizlik boşluğunu tapmalısan və bu bir istisna kimi mənə göndərildi. Bildiyiniz kimi dünyada bir çox yerdə Archer C20V5 modemi istifadə edilir və ölkəmizdə də bir çox ailənin evində Archer C20V5 TP-Link modemi istifadə edilir. Və mən bu boşluqların ortadan qaldırılmasında aktiv iştirak etdiyimə görə artıq TP-Link yeni yazılım yamasını yayınlayıb. Bundan əlavə TP-Link 3 fərqli bülleten yayınladı öz saytında. Mənim etdiyim bu uğurlu işbirliyindən tapılan boşluqlar haqqında açıqlama verdi və mən sizə hal-hazırda onu ekranda göstərəcəm. Demək, birinci tapılan təhlükəsizlik boşluğu haqqında tam oxuyacağım. Nələr yazılıb, hamısını oxuyacağım. TP-Link Archer C50, V3, V4, V5 və C20V5-də sərt kodlu dešifrələmə açarları haqqında bəyanat. CVE 2025-69-82 Təhlükəsizlik məsləhətçiliyi. Son yenilənmə 22 aprel 2026. Dediyim kimi, bu yaxınlarda yayınladılar saytlarında. Vacib məlumat. Bu cihazların istismar müddəti bitib. Buna görə də xahiş edirik. Tövsiyələr bölməsini diqqətlə nəzərdən keçirin. Zəiflik təsviri. Archer C20V5 və C50V3 bu əməliyyat sistemində sərt kodlu etinadnamələrin istifadəsi hücum edilənlərə config.xml faylının şifrəsini açmağa imkan verir. Təsir. Bu sərt kodlu dešifrələmə açarları istifadəsi konfigurasiya faylının şifrəsini açmaq üçün istifadə edə bilər. CVSS 4.0 qiyməti 6.9 orta. Daha əvvəl buna CVSS 4 üzərindən 7.2 yəni daha yüksək təhlükəsizlik boşluğu adlandırmışdılar. Ancaq hal-hazırda puanını 0.3 puan aşağı saldılar və 6.9 olaraq ortaya gətirdilər. Bu da gördüyünüz burada yazılan bunun vektor yazısıdır. Təsirə məruz qalan məhsullar, versiyalar və düzəlişlər. Gördüyünüz kimi mən TP-Link Archer C20V5 modemində təhlükəsizlik boşluğu tapmışam və digər modemləri oxumayacağam. Gördüyünüz Archer C20V5 modemində CVE 2025-69-82 təhlükəsizlik boşluğu tapılmışdı və təsirə məruz qalan versiyalar da burada göstərilib. Yəni ki, burada göstərilənlərdən aşağı olan versiyalardır. Bundan əlavə tövsiyələr.
Təsirə məruz qalan cihazları olan istifadəçilər aşağıdakı tədbirləri görmələri şiddətlə tövsiyə edirik yazıblar. 1. Davamlı qoruma üçün avtomatik yenilənmələr almaq üçün cihazı dəstəklənən modellərimizdən birinə yüksəldin. 2. C20 V5 üçün zəiflikləri düzəltmək üçün ən son proqram təminatını yükləyin və yeniləyin. Burada imtina da yazılıb. Yuxarıda göstərilən tövsiyə olunan tədbirləri görməsəniz, bu zəiflik problemi qalacaq. TP-Link bu bəyanatda tövsiyə olunan tədbirlərə əməl etməklə qarşısını ala biləcək nəticələrə görə heç bir məsuliyyət daşımır. Yəni, mənim TP-Linklə işbirliyi sayəsində istehsal etdirdiyim, daha doğrusu onların istehsal etdiyi yeni əməliyyat sisteminə modeminizi güncəlləməlisiniz. Yoxsa həmin təhlükəsizlik boşluqları elə də aktiv olaraq qalacaq və kiberdələduzlar müəyyən hücumları edə biləcək. İkinci olaraq hansı təhlükəsizlik boşluğunu tapmışıq? Bunu da açıqlayım. Archer MR200, Archer C20, TLVR850N və TLVR845N CVE 2025 15551 üzərində LAN kodunun icrası ilə bağlı təhlükəsizlik məsləhətləri. Təhlükəsizlik məsləhətçiliyi son yenilənmə 22 aprel 2026. Zəiflik təsviri. Routerdən istənilən sorğu üçün gələn cavab eval kimi JavaScript funksiyası tərəfindən heç bir yoxlama olmadan birbaşa icra olunur. Təsir. Hücumçular istifadəçinin icazəsi və ya xəbəri olmadan routerin admin web portalına JavaScript kodunu icra etmək üçün bu zəiflikdən man in the middle hücumu vasitəsilə istifadə edə bilərlər. CVSS 4.0 üzərindən qiyməti 5.9 olaraq qiymətləndirilib və orta olaraq qiymətləndirilib. Bu da gördüyünüz CVSS 4 vektor yazısıdır. Təsirə məruz qalan versiyalar və düzəlişlər. Burada gördüyünüz kimi başqa modemlər də var. Fəqət mən Archer C20 V5 modemini də tapmışam. Gördüyünüz kimi burada zaten göstərilib hansı versiyalarda boşluqlar var idi. Bundan əlavə yeni boşluq aradan qaldırılmış əməliyyat sistemi də hansıdır, onu da sizə deyəcəm. Burada da yazılıb tövsiyələr. Təsirə məruz qalan cihazları olan istifadəçilərə aşağıdakı tədbirləri görmələri şiddətlə tövsiyə edirik. 1. Zəiflikləri düzəltmək üçün ən son proqram təminatını yükləyin və yeniləyin. 2. Şifrə sızması riskini azaltmaq üçün proqram təminatını yenilədikdən sonra parolu dəyişdirin. Əlaqəli modellərin ən son proqram təminatı və yükləmə linkləri aşağıdakılardır. Burada qeyd ediblər. Archer C20 V5 EOL istisna olmaqla digər modellər ABŞ-da satılmır. Bundan başqa imtina. Yuxarıda göstərilən tövsiyə olunan tədbirləri görməsəniz, bu zəiflik problemi qalacaq. TP-Link bu məsləhətdə tövsiyə olunan tədbirlərə əməl etməklə qarşısını ala biləcək nəticələrə görə heç bir məsuliyyət daşımır. Burada da bu təhlükəsizlik boşluğu üzrə də məlumat veriblər. Sonra digər üçüncü yayınladıqları təhlükəsizlik bültenini də oxuyuruq. Archer C20, Archer AX53 və TLVR841N CVE 2026-08-34 platformalarında məntiqi zəiflik barədə təhlükəsizlik məsləhətçiliyi. Son yenilənmə 23 aprel 2026. Zəiflik təsviri. TP-Link Archer C20 V5 V6, Archer AX53 V1 0 və TLVR841N V13 TDPP modulu platformalarındakı məntiqi boşluğu təsdiqlənməmiş qonşu hücumçulara zavod parametrlərinə sıfırlama və cihazın yenidən başlatması da daxil olmaqla məhdud inzibati əmrləri etinadnamə olmadan yerinə yetirməyə imkan verir. Qonşu şəbəkədəki hücumçular etinadnamə olmadan uzaqdan zavod parametrlərinə sıfırlama və yenidən başlatmaları işə sala bilər ki, bu da konfiqurasiya itkisinə və cihazın mövcudluğunun pozulmasına səbəb ola bilər. CVE 2026-08-34. Bu təhlükəsizlik boşluğu CVSS 4.0 üzərindən qiymətləndirilib, 5.3 olaraq orta səviyyədə qiymətləndirilib. Bu da gördüyünüz CVSS vektor yazısıdır.
Təsirə məruz qalan məhsullar, versiyalar və düzəlişlər burada da görürsünüz. Archer C20 V5 tövsiyələr təsirə məruz qalan cihazları olan istifadəçilərə aşağıdakı tədbirləri görmələri tövsiyə edirik. Zəiflikləri düzəltmək üçün ən son proqram təminatlı versiyasını yükləyin və yeniləyin. Tövsiyə olunan bütün tədbirləri görməsəniz, bu zəiflik qalacaq. TP-Link bu məsləhətə əməl etməklə qarşısını ala biləcək nəticələrə görə heç bir məsuliyyət daşımır. Gördüyünüz kimi dostlar, 3 dənə təhlükəsizlik boşluğunu aradan qaldırılması üçün 3 aya yaxın mən TP-Link ilə işbirliyi etdim və TP-Link nəticə etibarı ilə yeni yazılım yamasını göstərdiyim linkdə və digər fərqli linklərdə də yayınlayıblar. Mən tp-link.com/n/support/download/archer20/v5/ds firmware bu link üzərindən görünən yeni yazılım yaması ilə bağlı sizə göstərirəm. Burada göstərilib Archer C20 EU V5 260-317. Bunun da çıxış tarixi, dərs tarixi 2026-04-09. Dəyişikliklər və xəta düzəlişləri. Ümumi təhlükəsizlik yaxşılaşdırılıb. Yəni bu cihaza 1 ilə yaxındır təhlükəsizlik boşluğu olduğu halda yeni yazılım yaması ürətmirdi TP-Link və insanların cihazları təhlükədə qalırdı. Yəni kiberdələduzlar artıq tərsinə mühəndisliklə axtarıb bu boşluqları müəyyən səviyyədə tapıb insanların cihazlarına sızaraq onların cihazlarının çox güclü sızmalar edə bilən hackerlar, yəni kiberdələduzlar onların hətta telefonlarına belə sıza bilərdi ki, bu da başa çıxanlar zaten bilir. Man in the middle saldırısı ilə insanların kart bilgilərini ələ keçirə bilirlər və digər kiber cinayətlər törədilə bilir. Ancaq mən 3 təhlükəsizlik boşluğu üzrə Archer C20V5 modemini ən güvənli hala gətirməyə çalışmışam. Bu o demək deyil ki, bu modemdə başqa təhlükəsizlik boşluğu yoxdur. Ola bilsin ki, başqa təhlükəsizlik boşluğu var və kiber təhlükəsizliyi öyrənməyə çalışıram özüm kursa getmədən və belə bir uğura nail oldum ki, bir çox kiber təhlükəsizlik mütəxəssisi və yaxud kiber təhlükəsizliyi öyrənən mütəxəssislər həyatı boyu bəzən bir dənə belə olsun təhlükəsizlik boşluğu tapa bilmir. Ancaq mən 3 ədəd təhlükəsizlik boşluğunu tapmışam və TP-Linkdə yeni yazılım yamasını ürətib. Təəssüf ki, TP-Link bununla bağlı mənə pul mükafatı vermədi. Ancaq təşəkkür məktubu göndərdi. Təşəkkür məktubunda yazılanı da mən sizin diqqətinizə çatdırım əziz izləyicilər. Təşəkkür məktubunda bu yazılıb və hal-hazırda sizə oxuyuram. Hörmətli Tural, ümid edirik ki, yaxşısınız. Məhsullarımızdan biri ilə bağlı bu yaxınlarda etdiyiniz məsuliyyətli təhlükəsizlik bildirişinə görə sizə dərin minnətdarlığımızı bildirmək istəyirik. Sizin təcrübəniz və proaktiv yanaşmanız təhlükəsizlik tədbirlərimizi gücləndirməkdə bizə kömək etmək baxımından əvəzsiz olmuşdur. Bu məsələni bildirməkdə göstərdiyiniz diqqət və etik öhdəlik istifadəçiləri qorumaq və daha təhlükəsiz rəqəmsal mühit yaratmaq yolundakı ortaq fədakarlığımızı nümayiş etdirir. Sizin kimi peşəkarlarla əməkdaşlıq məhsul və xidmətlərimizin təmin etməyə çalışdığı etimadı və etibarlılığı böyük ölçüdə artırır. Səylərinizi həqiqətən yüksək qiymətləndiririk və gələcəkdə də sizinlə işləməkdən şərəf duyarıq. İşinizi dəstəkləmək üçün edə biləcəyimiz əlavə nələrsə varsa, xahiş edirik bizə bildirməkdən çəkinməyin. Hörmətlə, Məhsul Təhlükəsizliyi Komandası TP-Link System INC. Bundan əlavə dostlar, mən sizə hal-hazırda ekranda təhlükəsizlik boşluğunun ingiliscə olan versiyasını da göstərirəm ki, bu artıq mənə verilmiş bir təşəkkürnamədir. Bu 3 təhlükəsizlik boşluğunu tapdığım üçün verilmiş təşəkkürnamədir və TP-Linkin Amerikada yerləşən baş ofisi mənə bunu rəsmi olaraq göndərib. Yəni bu aylar süran bir əziyyətli bir proses idi. Çoxlu danışıqlar getdi. Çoxlu TP-Linklə
onlayn toplantılar oldu, onlayn chat üzərindən danışıqlar oldu və nəticə etibarilə pis, yaxşı, tam professionallammı, deyiləmmi, bundan asılı olmayaraq bir kiber mütəxəssis olaraq 3 ədəd təhlükəsizlik boşluğunun tapılması üçün əlimdən gələni etdim və Azərbaycanda da bir çox ailənin evində TP-Link Archer C20 V5 modemi var. Və Archer C20 V5 modemi olan hər kəsdən ricam modemlərini ən son versiyaya yenilənmələri və bu sayədə 3 ədəd təhlükəsizlik boşluğunun aradan qaldırılması ilə kiberdələduzların cihazlarına sızmasını çətinləşdirmələrini etmələridir. Ki, kiberdələduzlar 3 təhlükəsizlik boşluğu üzrə artıq əziyyət çəkəcək. Hansı ki, dediyim məsələlər var idi. Mən artıq Azərbaycanda əslində tam rəqəmi deyə bilməsəm də, təxminən 100 minlərlə istifadəçi var bu modemi istifadə edən və bunların hər ailədə 4 nəfər varsa, təxmini rəqəmi deyə bilmirəm, amma çoxdur da, yəni bu modemi istifadə edən. Modem biraz ucuz modem olduğuna görə istifadəçilər daha çox bundan alıb və yaxud başqa cür əldə edilib. Əgər siz əməliyyat sistemini, yeni əməliyyat sistemini necə yükləyə bilərsiniz, bunu bilmirsinizsə, mən artıq bununla da bağlı bir video material qoyacağam ekranda bu videonun içində və siz Archer C20 V5 modeminizi bu sayədə göstərilən kimi əməliyyat sistemini kompüterdən, belə deyim, yeni əməliyyat sistemini yaza bilərsiniz. Çalışın Ethernetlə edin ki, daha düzgün olsun. Gəlin belə bir şeyi də sizə göstərim. Bu gördüyünüz TP-Link məhsul təhlükəsizliyi məsləhətçisi yerində olan bir açıqlamadır. Burada linkə girdik. Açıqlama verim sizə. Burada nə yazıb? Müştərilərimizi təhlükəsizliklərinə təhdiddən qorunmaq TP-Link üçün həmişə vacib bir vəzifədir. Qlobal şəbəkə və ağıllı ev bazarlarında əsas oyunçu olaraq istifadəçilərimizi təhlükəsiz, sabit məhsul və xidmətlərlə təmin etmək və onların məlumatlarının məxfiliyini və təhlükəsizliyini ciddi şəkildə qorumaq üçün əlimizdən gələni edəcəyik. Məhsul təhlükəsizliyi və ya istifadəçi məxfiliyi ilə bağlı bütün hesabatları alqışlayırıq və təşviq edirik. Bunları həll etmək üçün müəyyən edilmiş proseslərə əməl edəcəyik və vaxtında rəy bildirəcəyik. TP-Linkə qarşı zəiflikləri bildirin. Təşkilatları və fərdləri potensial təhlükəsizlik problemləri ilə bağlı məlumat vermək üçün TP-Linkin təhlükəsizlik qrupu ilə əlaqə saxlamağa çağırırıq. Bu cümlənin həssaslığına fikir verin. İndi müəyyən güclü kiber mütəxəssislər belə deyim, deyə bilər ki, misal mənim göndərdiyim təhlükəsizlik hesabatları o qədər professional deyil və s. Ola bilər, ancaq nəticə etibarilə 3 təhlükəsizlik boşluğunun aradan qaldırılması hər nə cür olursa olsun əldə olunub və bu da mənim əziyyətlərimlə olub. Burada da nə yazılıb? Təşkilatları və fərdləri. Bu nə deməkdir? Təhlükəsizlik boşluğunu göndərmək hər bir şəxsin eləyə biləcəyi bir şeydir. Yəni, kiber mütəxəssis olmayan birisi də bir təhlükəsizlik boşluğu və ya başqa bir təhlükəsizlik boşluğunu TP-Linkə mail olaraq bildirə bilər. security@tplink.com-a bildirə bilər. Ki, misal adi istifadəçi evində modemi istifadə elədiyi halda, heç bir şey eləmədiyi halda modeminə birdən-birə format atılarsa, bunu belə TP-Linkə bildirsə, əslində biraz düzgün açıqlama versə, TP-Linkin kiber təhlükəsizlik mütəxəssisləri artıq sıradan, yəni normal fərdlər də müraciət edəndə buna diqqətlə incələyirlər. Yəni hər hansı kim müraciət edirsə fərqi yoxdur. Hamısını çox diqqətlə, həssaslıqla incələyirlər və hər bir şəxs modemində nəsə bir qeyri-adi bir şey olsa,
biraz kiber təhlükəsizliyi araşdırıb müəyyən səviyyədə TP-Linkə təhlükəsizlik boşluqları ilə bağlı və yaxud təhlükəsizlik bildirişləri ilə bağlı mail göndərə bilər. Yəni burada qısaca bunu deyim ki, mənim tam professional olmağımdan və yaxud olmamağımdan asılı olmayaraq mən TP-Linkdə Archer C20 V5 modemində təhlükəsizlik boşluğunu tapdım və bu mənim uğurumdur. Bəzi şəxslər bunu bəyənsə də, bəyənməsə də mənim uğurumdur. Qaldı ki, TP-Linkin göndərdiyi maillərdən birini də sizə göstərirəm. Bu məsələ ilə bağlı olan ən son göndərilən maillərdən biri idi. security@tplink.com mailindən mənə gəlib. Salam Tural, bu mesaj Archer C20 V5 üçün hesabatlarımızla bağlı son yenilənməni təqdim edir. Archer C20 V5 üçün yenilənmiş proqram təminatının qlobal yayımı başa çatdı. Buraxılan proqram təminatı təsdiqlənmiş zəiflikləri aradan qaldırır. CV 2025-69-82, CV 2026-08-34, CV 2025-15551. Təsirə məruz qalan modeli Archer C20 V5 və düzəlişlərin mövcudluğunu əks etdirmək üçün müvafiq CV qeydləri yeniləndi. Saytlarında yayınladıqları təhlükəsizlik bülletenlərindən bəhs edirlər. Bərpa işləri başa çatdıqdan və qeydlər yeniləndikdən sonra əlaqəli sənədlərinizi bununla bağlanır və işləriniz TP-Linkin əlaqələndirilmiş zəiflik açıqlama prosesi çərçivəsində rəsmi olaraq bağlanır. Açıqlama və bərpa prosesi zamanı göstərdiyiniz əməkdaşlığı üçün çox təşəkkür edirik. Yəni, beləncə bir məsələdir. Bu qədər. Artıq açıqlama verdim. Hər bir vətəndaşlar Azərbaycan Respublikasında və dünyanın başqa yerində Archer C20 V5 istifadə edən hər bir vətəndaş yeni əməliyyat sistemini artıq modeminə güncəlləməlidir ki, 3 təhlükəsizlik boşluğu aradan qaldırılsın. Biraz uzun oldu bu video, ancaq nəticə etibarı ilə açıqladım. Bunu da deyim sizə. Belə bir mail də var. Martın 25-i mənə təşəkkür məktubunu göndərdikləri maili göstərirəm. Hörmətli Tural, əlavə edilmiş PDF faylının məhsulumuzdakı təhlükəsizlik axtarışımızdakı tanınma üçün təşəkkür məktubudur. Təqdim etdiyiniz digər yeni hesabatları da aldıq və onlar hazırda çeşidləmə mərhələsindədir. İlkin təhlil başa çatdıqdan sonra sizinlə əlaqə saxlayacağıq. Rəyləriniz üçün bir daha təşəkkür edirik və məhsullarımızın təhlükəsizliyinin artırılmasına verdiyiniz töhfəni səmimi qəlbdən qiymətləndiririk. Bu da həmin göstərdiyim təhlükəsizlik boşluğunu tapdığıma görə təşəkkür məktubu. Belə dostlar, ümidvaram bu video sizə tam açıqlayıcı bir ictimaiyyətə açıqlama oldu. Bilirəm, biraz uzun oldu, amma açıqlama verdim və bunu digər sosial medialarımda da paylaşacağım. Belə, hər bir vətəndaş əslində kiber təhlükəsizliyi öyrənməlidir və kiber təhlükəsizliyi öyrənin ki, müəyyən maarifləndirmələr eləyin ki, internetdən araşdırın, öyrənin və yaxud başqa yerlərdən, məqalələrdən oxuyun, öyrənin və kiber maariflənməyə çalışın ki, kiber dələduzların qurbanına çevrilməyəsiniz və mən də çalışdım ki, ölkədə yüz minlərcə şəxsin, indi tam rəqəmi bilmirəm, yüz minlərcə şəxsin 3 təhlükəsizlik boşluğu üzrə təhlükəsizliyinin təmin edilməsinə köməklik göstərim və bunu da əldə etdim. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Videomuzu bəyənməyi və sosial medialarda dostlarınızla paylaşmağı unutmayın və kanalımıza abunə olmağı unutmayın. Sizinlə mən Tural Bağırov idim. Uzun müddətdir video paylaşmırdım. Bu da bir yeni ictimaiyyətə açıqlama videosu oldu. Belə, sağ olun, salamat qalın dostlar, özünüzə yaxşı baxın.